Son günlər koronavirusa yoluxanların sayı bildiyimiz kimi kifayət qədər artıb. Yoluxanlar arasında xəstəxanaya yerləşdirilənlərin də sayıda artım var. Bunu baş infeksionist Təyyar Eyvazov COVID-19 vaksinasiya və gigiyena mövzusunda sosial şəbəkə üzərindən etdiyi çıxışında bildirib. İnfeksionist eyni zamanda son günlər vətəndaşları narahat edən bəzi məsələlərə toxunub. Ölkə ərazisində son 2 gündə yoluxma sayı 1000-ə yaxınlaşıb. Yoluxma hallarının çoxalması isə karantin qaydalarının sərtləşməsinə gətirib çıxara bilər. Bunu Səhiyyə Nazirliyinin baş infeksionisti Təyyar Eyvazov deyib. Qeyd eləmək istərdim ki, bu tədbirlər ümumiyyətlə Nazirlər Kabineti yanında operativ qərargahın səlahiyyətinə aid məsələdir. Yəni orada mütəxəssislər, bu mütəxəssislər təkcə tibbə aid deyil, digər sahələrin, yəni ki, dövlət qurumlarının nümayəndələri də bu vəziyyəti monitoring edirlər və bu monitorinqlar əsasında, yəni həm tibbi göstərişlərə görə, həm iqtisadi və s. digər göstərişlərə görə müəyyən qərarlar verirlər. Və aydın məsələdir ki, bunların hamısı yenə də qeyd eləmək istəyirəm ki, yoluxmanın belə də ki, səviyyəsi ilə müəyyən olunur və yoluxma sayı artdıqca bu məsələ bir daha gündəmə gəlir və müzakirə olunur. Baş infeksionist qarşıdan gələn Novruz bayramında atılacaq qərarlardan asılı olmayaraq əhalini diqqətli olmağa çağırıb. İndiyənə qədər necə qorumuşuqsa, yenə o cür qorumalıyıq. Sadəcə olaraq bir qədər də diqqətli olmalıyıq, məsuliyyətli olmalıyıq. Və yenə qeyd etmək istəyirəm ki, bu karantin qaydalarının ki, sərtləşməsi deyilir. Nə baş verir sərtləşəndə? Təmaslar azalır da. Elə bəri başdan biz təmaslarımızı mümkün qədər azaldıq da. Hər birimiz işimizi elə planlaşdıraq ki, artıq yerə kimləsə təmasla olmayaq. Artıq yerə özümüzü riskə atmayaq. Və o qaydalara əgər laf mümkün deyilsə bu təmas, yaxın təmaslar, qaydalara elə əməl eləyək ki, o fərdi qorucu vasitələr bizi qorusun. Təyyar Eyvazov ölkəyə yeni gətiriləcək və bir çox ölkənin imtina etdiyi AstraZeneca peyvəndi ilə bağlı araşdırma aparıldığını bildirib. Onun sözlərinə görə, koronavirusa qarşı peyvəndlərin hər birinin təsirləri müxtəlif ola bilər. Ancaq ölkəmizdə vətəndaşlara vurulan peyvəndin heç bir əks təsiri qeyd alınmayıb. Koronavak peyvəndi, yəni dediyimiz kimi o artıq illərlə oturuşmuş texnologiya üzərində əldə olunduğuna görə bunların bütün yan təsirləri bəllidir. Yəni qeyri-adi nəsə biz gözləmirik burada. Mümkün yəni ki, rast əvvəllər də başqa vaksinlar zamanı, yəni bu metodla hazırlanmış peyvəndlər zamanı rast gələn reaksiyaları eyni ilə burada da izləyirik. Və doğrudan da təxminən 500 000-a qədər insanın respublikamızda peyvənd olmasına baxmayaraq elə bir tutarlı, belə ağır reaksiya halları rast gəlməmişdir. Qeyd edək ki, hazırda Azərbaycanda Çinin Sinovac şirkətinin istehsalı olan koronavak peyvəndindən istifadə olunur. Bundan başqa, Rusiyanın Sputnik V vaksinindən 300 min doza və İsveçin AstraZeneca peyvəndindən 432 min doza sifariş olunub. Yusal Lalayev, ARB Xəbər.